Günün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı, videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da dekabrın 8-də gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşon yarımadasında dekabrın 8-də tutqun hava şəraiti üstünlüyü təşkil edəcək. Bəzi yerlərdə arı bir yağış yağacağı gözlənir, şimal şək küləy əsəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 4-6 dərəcə isti olacaq. Bakıda gecə 2-4 dərəcə isti, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 771 civestunundan 774 civestuna yüksələcək, nisbi rütubət 75-85 faiz olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin bəzi şərq rayonlarında rəbir yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə rəbir duman olacaq, şəkkürəyə çəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxdadan 4 dərəcəyə yüksəldi, gündüz 4-8 dərəcə istilı olacaq. Dağlarda gecə 8-12 dərəcə istidir, gündüz 2-7 dərəcə şaxdə olacaq. Gecə və səhər dağlıq ərazilərdə yolların buz bağlama ehtimalı var. Eyni zamanda Milli Hidrometeorologiya Xidmətindən verilən məlumatda bildirilir ki, Azərbaycanın dağlıq və dağətəri rayonlarında qar yağıb. Qar örtüyünün hündürlüyü Daşkəsəndə 13 sm, Altağacda 11 sm, Şəkilədə 7 sm, Qaxda 6, Lirikdə 4, Xaltan Qızda 2, Şamaxı Quba yardımçıdıcıda isə 1 sm olub. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik.